Salam əziz müəllimlər, hər vaxtınız xeyir olsun. Bu izahımda sizə müəllimlərin işə qəbul imtahanı, həmçinin sertifikasiyanın aktual mövzularından olan taksonomiya mövzusu haqqında qısa kiçik qeydlərimi vermək istəyirəm və inanıram ki, imtahana qədər sizə olan bu dəstəyimiz faydalı olacaq. Siz də linki paylaşın, abunə olun ki, daha çox müəllimin qarşısına çıxmasına kömək olsun. Taksonomiyadan danışarkən idrak taksonomiyasına toxunmaq istəyirəm. İdrak taksonomiyası 2 səviyyədən 6 mərhələdən ibarətdir. Birinci, ilk olaraq aşağı təfəkkür səviyyəsi var ki, ora 3 mərhələ aiddir. Birincisi xatırlamaqdır. Xatırlamağın əsas açar məqamları nədir? Yadda salmaq, yada salmaq, tərif vermək, sadalamaq, təkrarlamaq, sıralamaq, xatırlamaq. Bax, bunlar açar məqamıdır. Amma əsas vacib amil ondan ibarətdir ki, biz əgər taksonomiyanın xatırlamaq mərhələsini axtarırıqsa, orada kökü konkret hazır məlumata əsaslanmalıdır. Bax, məsələn deyirəm, ismin neçə halı var? Feilin neçə zaman forması var? Bu xatırlamaqdır. Və yaxud da deyirəm ki, Əhməd haradadır filmində baş obrazları müəyyənləşdir. Bu da xatırlamaqdır. Yəni, xatırlamağın kökü konkret olaraq faktlara əsaslanır. Məsələn, deyirəm ki, müəllim şagirdlərə sual verir. Deyir ki, Məmməd Arazın bayraq kimliyimdir, bayraq mənliyim. Şeirin sonunu gəlsən tamamla, Əli gəlsin, şeirin sonunu tamamlasın. Sən burada sonluğu tamamlamağa diqqət yetirmə. Deyilən görə sonluğu necə tamamlayır? Var olanı tamamlayır, yoxsa özü tamamlayır? Heç nə yadına salacaq ki, bayraq öz xalqıma, öz hakimliyim. Neynədir? Yadına saldı, olanı dedi. Bax, bu cür situasiyalarda da diqqətli olun. Demək ki, bu xatırlamaq mərhələsidir. Növbəti mərhələ isə anlamaq mərhələsidir. Anlamaq mərhələsi xatırlamağa nisbətən daha geniş əhəmiyyət daşıyır. Anlamaq mərhələsində müqayisə etmək var, nümunə gətirmək var. Bax, araşdırma aparmaq var. Yəni, sən araşdırırsan, araşdırma aparırsansa, araşdırma. Bu anlamaqdır. Yəni, araşdırma ona görə aparırsan ki, anlamamısan, gedirsən araşdırma aparırsan. Bu anlamaq mərhələsinin əsas açar məqamlarından biridir. Sonra anlamaq mərhələsi ilə bağlı ən vacib məqamlara toxunum. Yeniliyə əsasən, keçən ildə qəbulda öz aktuallığını saxladı. Bu ildə qəbulda öz doğruluq payını göstərəcək ki, sənə əgər hazır teorem verirsə, teorem, düstur əsasında tapşırığı yerinə yetirmək, hazır teoremə əsaslanmaq, Pifaqor teoremindən istifadə et, Newtonun qanunundan istifadə et, bu kimi tapşırıqları icra et deyirsə, bu əlbəttə ki, anlamaq mərhələsi olacaqdır. Yəni, anlamaq mərhələsində dərk etmək var, müqayisə etmək var. Məsələn, deyirəm ki, isimdən sifəti fərqləndir, müqayisə et və yaxud da deyirəm ki, bayrağın rənglərinin əhəmiyyətini dərk elə, başa düş, nümunə gətir. Bu anlamaq mərhələsi olacaqdır. Sonra gəlir tətbiq etmək mərhələsinə. Tətbiq etmək mərhələsində isə əsas açar məqamlar nədir? Tapşırığı icra etməkdir, yerinə yetirməkdir, cədvəl tərtib etməkdir, eskiz çəkməkdir, hər hansısa bir işi səhnələşdirməkdir. Bax, bu nədir? Əlbəttə ki, tətbiq etmək mərhələsidir. Tətbiq etmək mərhələsində əgər sənə hazır düstur verirsə, sən o düsturdan istifadə edib tapşırığı yerinə yetirirsənsə, bu anlamaqdır. Yox, əgər düsturu özün icra edirsənsə, bu tətbiqdir. Bax, məsələn, deyirəm ki, Pifaqor teoremindən istifadə edərək tərəfi 8 sm, nə bilim, 14 sm olan üçbucağın hipotenuzunu tap. Bax, sənə mən hazır Pifaqor teoremini vermişəm, sən özünü tapacaqsan, bu olacaq anlamaq. Yox, əgər deyirəm ki, katetləri 8 sm və yaxud da ki, 14 sm olan üçbucağın hipotenuzunu tap, o zaman sən özün icra edəcəksən düsturu, sən özün tapşırığı yerinə yetirəcəksən. Bax, bu tətbiq etmək mərhələsi olacaqdır. Sonra gəlir təhlil etmək mərhələsi. Təhlil etmək mərhələsinin əsas açar məqamları, əziz müəllimlər, ayırd etməkdir, analiz etməkdir, sonra müqayisə etməkdir, müəllifin mövqeyini müəyyənləşdirməkdir. Bax, bunlar hamısı təhlil etməyin əsas açar vacib amillərdir. Sual altına qoymaq, tutuşdurmaq, ayırd etmək, vacib olan məqamları qeyd etmək,
ən önəmlilərin vurğulamaq əlbəttə ki, təhlilin açar məqamıdır. Şairin fikri, şairin mövqeyi varsa, burada təhlil etməkdir. Məsələn, deyirəm, Səməd Vurğun Aygün povesti vasitəsilə bizə nə demək istəyirdi? Və yaxud da ki, deyirəm ki, Nizami Gəncəvi öz əsərində bizə hansı fikri ötürmək istəyirdi? Bu təhlil etməkdir. Və yaxud da deyirəm ki, isimlə sifəti müqayisə ilə vacib olan məqamlarını qeyd elə. Mühüm olan nüanslara toxun, bu təhlil etməkdir. Sadə müqayisə anlamaqdır. Amma analiz etmək, mühüm məqamları qeyd eləmək, ən vacib məqamlara toxunmaq təhlil etmək mərhələsidir. Fikri faktlarla əsaslandır, bu təhlildir. O zaman fikri faktlarla əsaslandırarkən təhlil olacaq ki, sənin, mənim əsaslandırmam eyni olacaq. Məsələn, deyirəm ki, niyə görə Azərbaycanda qəhvə yetişdirilmir? Fikri faktlarla əsaslandır. Sən burada fikri faktlarla əsaslandırarkən nə edəcəksən? Əlbəttə ki, hamının dediyi eyni faktdır deyəcəksən. Nə demək olar? Niyə Azərbaycanda qəhvə yetişdirilmir? Əlbəttə ki, buna səbəb olaraq sən münbit deyə bilərsən, torpaq deyərsən, iqlim deyərsən, başqa münasibətlər olmayacaq. Hamının dediyi hazır yanaşmaları təqdim edəcəksən. Bax, bu da təhlil etmə mərhələsini inkişaf etdirəcəkdir. Dəyərləndirməyi isə öz münasibəti bildirməkdir. Sənin mühakiməndə, sənin fikrin irəli sürməkdir. Deyirəm ki, bugünkü dərsimiz necə idi? Ona münasibət bildir. Öz münasibəti dəyərləndirməkdir. Əgər fikri faktlarla əsaslandır cümləsini görürsənsə sən, bax, cümlənin sonuna diqqət yetir, aktual məqamdır. Cümlənin sonunda əgər fikri faktlarla əsaslandır deyirsə, əsaslandır. Sən şübhələnəcəksən burada, ya təhlildir, ya da dəyərləndirmədir. O zaman təhlil olacaq ki, əziz müəllimlər, sənin, mənim, Əlinin, Fatmanın, Ayşənin hamının əsaslandırması eyni olacaq. Hazır mənbədən gedəcək, araşdıracaq, bir dənə dəlil sübut gətirəcək. Amma müxtəlif fərziyyələr, müxtəlif münasibətlər, müzakirələr, şəxsə görə mühakimələr olacaqsa, bu dəyərləndirməkdir. Bax, məsələn, deyirəm ki, yay tətilini hansı şəhərdə istirahət etmək istəyirsən, fikri faktlarla əsaslandır. Sən başqa şəhər deyəcəksən, mən başqa şəhər deyəcəm, hərə fərqli münasibətlər bildirəcək, bu dəyərləndirmə mərhələsi olacaqdır. Son olaraq isə idrak taksonomiyasının mərhələsi, yuxarı təfəkkür səviyyəsinin ən üst mərhələsi yaratmaqdır. Burada yaratmaqda isə nədir? Əlbəttə ki, yeni ideya verməkdir. Fərqli həll yolu tapmaqdır. Şagirdin öz qeyri-adi yanaşmasıdır. Bu da yaratmaq mərhələsini inkişaf etdirəcəkdir. Ümumiyyətlə, təlim prosesində biz idrak taksonomiyasının müxtəlif mərhələlərini inkişaf etdirməliyik. Yaş məhdudiyyəti yoxdur. Müxtəlif yaşda biz şagirdlərə bu mərhələləri inkişaf etdirib formalaşdıra bilərik. Bax, istədim çox uzun olmasın, qısa olsa da sizə taksonomiyanın vacib məqamlarını çatdırım və bir neçə dənə situasiya deyəcəm. Mənim cavabımı dinləmədən öz fikirləri rəy bölməsində yaz və qeyd et ki, dediyim bu situasiyada neçəsini düzgün cavablandırmısan. Məsələn, deyirəm ki, Səfəvilər dövlətindən sonra xalqın vəziyyəti necə oldu? Bax, burada necə sözü səni aldatmasın. Denən ki, bu xatırlamaqdır. Niyə görə? Çünki kitabda yazılıb ki, Səfəvilər dövlətində Səfəvi Osmanlı yürüşlərindən sonra xalqın vəziyyəti ağır oldu, çətinləşdi. Bu hazır mənbədir. Sən orada onu qeyd eləyəcəksən. Məsələn, deyirəm ki, itə ataram ya da satmaram əsərində sona bazara niyə getmişdi? Bazara nə aparmışdı özü ilə? Sən yadva salacaqsan ki, sona getmişdi. Niyə? Xalça satmağa. Xalça aparmışdı. Yəni, fakt var olanı deyəcəksən. Bu xatırlamaq olacaq. Əgər bu suallarımı xatırlamaq dedinsə, doğru dedin. Məsələn, deyirəm ki, mətnin sonluğunu öz təxəyyülünə uyğun olaraq davam et. Bu nə olacaq? Öz təxəyyülün deyir, əlbəttə ki, yaratmaq olacaq. Deyirəm ki, müəllim dinləmə mətni səsləndirdi uşaqlara. Mətni dinləndirdi, sonra deyir ki, mətni yadınızda qaldığın yazın və yaxud da ki, mətni davam edin. Və yaxud da deyir ki, müəllim şagirdlərə fikir səsləndirir, deyir, sonuncu fikrimi sən təkrarla. Bu nə olacaq? Əlbəttə ki, xatırlamaq olacaq. Çünki sən var olanı xatırlayacaqsan.
Əgər sonluğu sən davam etdirirsə, burada diqqət yetirəcəksən. Xatırlamaqdırsa, hazır mənbədir, var olandır. Yadıva salırsan, xatırlayırsan. Məsələn, deyirəm ki, el bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən. Unutdum, sonluğu sən gətir, sonluğu sən davam et, sonluğu sən bitir. Deyirsən, ayrılar mı gönül canlı? Azərbaycan, Azərbaycan. Neynədin sən? Var olanı dedin. Xatırladın, yadıva saldın dedin. Amma deyirəm, mətni yarıda saxla, öz təxəyyülünə uyğun olaraq davam et. Bu, yaratmaq mərhələsi olacaqdır. Məsələn, deyirəm ki, bugünkü mövzumuz necə idi? Sən nə deyə bilərsən mövzumuz haqqında? Bu, sənin fikrindir, dəyərləndirməkdir. Fikri faktlarla əsaslandıracaqsan, öz münasibətin, öz yanaşman olacaq, dəyərləndirmə. Deyirəm ki, fe'li bağlamı ilə fe'li sifəti müqayisə ilə ən vacib məqamları qeyd elə. Bax, deyirəm, ən vaciblərin qeyd elə. Bu olacaq əlbəttə ki, təhlil etmək mərhələsi. Çünki sən bunu müqayisə edəcəksən. Biri də var, deyirəm ki, ən dərin çökəklik harda yerləşir? Ən hündür bayraq harda yerləşir? Bax, burada ən sözü səni aldatmasın. Bu da olacaq xatırlamaq mərhələsi. Çünki sənin faktoloji məlumatına əsaslanır. Deyirəm ki, mən mövzunu danışdım. Mövzunu öz sözlərinlə şərh elə. Öz sözü səni aldatmasın. Öz sözlərinlə şərh elə. Öz sözünlə izah elə. Necə başa düşdün? Bu anlamaq olacaq. Amma deyirəm ki, mövzuya öz münasibətini bildir. Öz yanaşımını et. Əlbəttə ki, bu nə olacaq? Dəyərləndirmə mərhələsi olacaqdır. Öz işi asanlaşdırmaq üçün deyirəm, cədvəl yaz, cədvəl tərtib et. Demə ki, cədvəl sözü tətbiqə aiddir. Denən burada öz işi asanlaşdırmaq üçün edirsənsə, öz ideyun varsa, fərqli bir yanaşma varsa, bu yaratmaq mərhələsi olacaqdır. Ümid edirəm ki, əziz müəllimlər, bu qısa videoda sizə taksonomiyanın vacib məqamlarını qeyd etdim. Əgər suallarıma düzgün cavab verdinizsə, şərh bölməsində fikirlərinizi bildirməyi unutmayın. Qeyd etdiyim kimi abunə olun, linki paylaşın ki, bu cür videoların daha tez-tez qarşınıza çıxmasına şərait yaratsın. Hər birinizə imtahanda uğurlar arzulayıram.